Assalamu alaikum. Aleyküm assalam. Adınız kim? Behruz. Behruz Bey, ne yaştasınız? 12 yaştama. Size okul merkezde, dat okul merkezinde okuş yaptı mı? Evet, acayip eken zor. Tek başkalarına teklif edemem. Nel atanalara, yarışlarına, ballarını. Robota teknik edersin adım yaktı. Coralarım bilen bir gelikte zötüb, nətib, yurtumuz hazır. Ustazımız örgət hürtdü bilməklərimizdə. Behruz Bey, neçə robotlarınız ötdiyiz? Şöxa, hər xalə indi bizə uşaq başqa yerə aparadın, məsələn, okatadonları, onun nə desəm oladın. Şimdi şu oxşaş robotla, onun ki, pay gələdə nətədən robotla köp nələz ötdik. Hazır. Nələ bilən coralarımız, bilən müstakil özümüz nədən karamezo tutubmuz. Örgənş getdik nələ. Bunu camadaşlarız bilən zöddiyiz şunda, doğru mu? Evet. Camadaşlarız bilən dostlar şıbaldıyız mı? Evet. Dostlarız da donatı öləsiz mi? Evet. Açıb verin qalın. Müzəffər, Sərvər, Səməndər, Kiyin, Babur. Yuxruz Bey, sporta qızıqasız mı? Sporta qızıqama. Qaysı sport turuna qızıqasız? Boks, karate, judo, şunlara qızıqama, süzüş. Bundan taşqara, özünüzün qızıqışlarınız var mı? Qızıqış var. Nauka qızıqasız? Robota texniki, web dəsturlara, axşam açıq dərs robotu dışındakı mobil oyunlara, bu köp nərsəyə qızıqama. Kətdə bolqanızda kim bulmaqçısınız? Kətdə bolqanımda, maşinistı. Behruz Bey, özünüzün arzularınız, niyyətləriniz var mı? Var. Neçə arzularınız var? Ata-anamı həzəyə veriş, qarıb oluş, apam əkəmini, həmməsini hacata, həcəyənə, ətişinə, istinə, vaxtı yaşaşını. Behruz Bey, ilahim, tələklərizə erişkisiz, niyyətlərizə erişkisiz. Əsəsizə rəhmət, oxuşlarınızı amət. Rəhmət.